Salam aleyküm kardeş. Salam kardeş, salam aleyküm. Allah bereket versin heyvanlarına da, kaşenk heyvanlardır. Sağ ol kardeşim, sağ ol. Neçə baş heyvandı? Haradasa 420 baş heyvandı kardeş. Bunlar? Bəli, bəli. Cavan heyvanlardır mı? Haradasa 300'ə yaxını şişəkdir. Bunlar? Ha, hamısı da qızıl elindir. Bunlar hamısı şişəklərdir də? Bəli, bəli, baba. Ha, Allah bereket versin, kaşenk. Super heyvanlardır. Bunlar yerində də yəni əziz qardaş. Baba baba hamısı bax bir-birinə sabahadır. Bir-birinə sabaha doğurlar. Bir doğurlar. Allah bərəkət versin. Doğur qardaş. Allah bərəkət versin. Sağ ol. Bu da heyvanların erkəkləridir. Nəsədən də erkək var heyvanın? Bu tatarlarda bir 10-a yaxın erkək var içində. Aha. Bu tatarlar erkəkləridir bunlar. Allah bərəkət versin. Xoşuma gəldi heyvanların. Hə, sağ ol qardaş. Heyvanlar da əziz qardaş, yəni boğaz olur da. Boğazsan bu görmürsən da indi. Ay yelindiflər. Yox bu izləyicilərə görə deyirəm ki. Ha, hamısı yelindi. Yəni hamısı qızıl yelindi qardaş. Baba baba doğasıdır. Ha ha bax bu görsən bax bilirsən. Bir həftəyə. Bəli. Doğasıdır. Sümbül etmək də onlar. Ha? Sümbül etmək heyvanlardır. Bəli. Tatarlar belə qan. Bax bunlar hamısı. Bax görürsən. Baba birinci qarına, ikinci qarına doğur. Şəhlədir ona bax. Maşallah, maşallah. Tatarlar qarışığıdır. Aziz kardeş bak böyle yani kom isteyen yoktu ne hisse isteyenler var. Kardeş bak kom da satırıq yani hisse de. Şimdi el adam var alabilmir namazlı siz sahile kapısında. Yani buna göre de yani az da istesen 50, 100, 150 bak böyle de veririk. Yani gelir götürür, üreye istediğini götürür. Ay sağ ol. Yani burada pis koyun, koca koyun yoktur. Hamısı 1, 2, 3. Qarım. Heyvanlar yoktu, içinde yok. Yoktu 1, 2'di. 3 təkəm. Bak bunlar ama sırf böyle kanlı da yazılır. Təkəmizdir. Yok bizde hapşı böyle kanlı. Şimdi biraz var da içinde. O kulaklar da çobanın o dedin de. Ha o çobandı valla. Harada zeybi varsa bak kardeş bak çobandı. Bak o dedi bak o zeybi kulaklı var ya. Ay sağ. 5-10 koyundu o çoban koyundu. Ha, Allah bereket versin. Yok sen heyvanın birbirine törəmiş bakırsan ki hamısı cavan mı? Hamısı. Yok yok cavan heyvanlardır. Bak bunlar hamısı. Bir çıxardırır. Deyir birinci qarnadır bak onlar. Ha ha. Gedek başı da çəkək. Çək. Akara özün de var ha. Qəşənk. Xoşuma elə. Heyvanların da biri laqqarı özdür. Bax bu quzu hem neçə günlük olur əziz qardaş? O halasa bir baba bir aya yaxın, o iş bir ay olmaz. Bu əmlik, hə qəşəng. Bəli, bəli. Qəşəng, ha maşallah olsun. Ha, bu da anasıdır. Hə, hə, hə. Bozdu, bax təmiz boz şərə. Bozdu, bax. Ay sağ ol. Çoxalardan. Allah bərəkət versin. Sağ ol, bu da erkəkdə, qumral erkəkdə. Bu erkəkdə, ay maşallah. Maşallah, cavan da özdür ki. Ay, ay, bir cavansın. Biri de burada var. Ha, ne kadar yani heyvan çekmişiz. Hala biz böyle heyvan. Hala böyle heyvan çekmemişiz. Maşallah olsun. Bunu da niye satsan? Yerle dedin. Yok, yerde zayıfçımız var. Satıram da kardeşim. Yakın mal heyvanla kayıtsan. Bakacağım da mal da. Böyle malla zadından barter eləsələr. Eləyərəm. Bu da yani böyle. Yaxşı mal olsa. Ay, sağ ol. Çok mal olsa. Malla da barter edərəm. Yəni fikrimdə var. Yəni 50 dənə, 40 dənə, 60 dənə belə. Hə. Yəni dişi dana, erkək dana, balalı mal fərqi yoxdur. Olsun da qardaş, baxacağıq da qardaş. Bax qardaşlar, bax bax hamısı yelindəşir. Bax bax. Yeti yelin şişəklərdir bax. Gözləmə, hamısı belə baxanda bilinir. Hə. Bax bu da bax bax toğludur birinci qədər yetik. Baxanda bilinir də biz özümüz də bu iş. Bu işin içindəyik də. Bax sarkərə bax bax. Dün boz kərə bax bax bax. Birinci qarında bir gün doğar. Bu da erkəklərdir heyvanın. Maşallah, maşallah. Erkəklər elə narsan dana boydadır. Qəşəng. Allah bərəkət versin. Allah xeyir versin. Çox sağ ol, qara. Çox sağ ol. Cənab xoş gəlmisiniz. Allah canınız sağ olsun. Əziyyətimiz inşallah yerdə qalmaz əziyyətimiz. Bunu alıcı. Məni də yerləşdirərsən qardaş. Maşallah. Erkəyə bax. Elə bir danadır. Sən fermalarda orta görmüsən heyləyirsən. Yox, and olsun Allah'a hələ mən heylə. Bu da yelindir. Ba ba ba. Bir həftə yəzə doğası. Hamısı görülür. Ba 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 hamısı. İçində bir 200 dənə olar mı tam yelini vurmuş. Təmiz ey hardasa 15 şudan bir aya təmiz qutarar. Təmiz. Bir 300 dənə sadə belə qutarar. Rahat, rahat. Ha maşallah, maşallah. Bir eyni gündə doğan şey deyir ki, yəni bir aya. Bilirəm, günə 5-i, 3-ü də deyəsən 4 düşür. Qəşəng. Əziz qardaşlar, 15-20 dənəsi var. Doğublar. Hə, hə, maşallah. 3-4 gün içində doğub da. 3-4 gün içində doğub. Ay maşallah. Maşallah. Əziz qardaş, bax gördüyünüz kimi bax bunlardır. Heyvan da super vəziyyətdədir. Həqiqət super.
Maşallah olsun. Bak, deyir ikileme kuzu diye bu deyir. Gör ne bu deyir ki Elif. Maşallah. Bak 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 bak. Yerin üstündedir. Toğlu dolar. Aziz kardeşler, nömrəmizi yerleştireceğiz. Əlaqa nömrəsini. Kim istəsə zəng eləyib narahat elə bilər. Narahatçılıq yoxdur. Narahat elə bilər. Nömrəmi dinlə. Nömrəni 050 050 661 661 62 62 60 60. Bu Qonyasının nömrəsidir. Kim istəsə yəni bu nömrəni narahat elə bilər. Bəli, hər vaxt istəsə də zəng eləsin. Oldu əziz qardaşlar. Gənə bax çəkirik. Bax bunların hamısı bax birinci qarnadır. Bax tutaq indi biləsən. Baxasan, hamısı birinci qarnadır bax bunlar. Hamısı. Nə bax, boz kələ sırf tatarlar deyə maşallah. Hə, Allah xeyir versin, Allah bərəkət versin. İnşallah, inşallah. Alıcılar elə bunu küşünü alacaq. İnşallah. Bax, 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 yeti yerini bax, dün boz kələ. Hə, hə. Allah bərəkət versin. Yəni alverçi narahat eləməsin. Yəni damazlığa. Damazlığa satsınız da damaz. Damazlığa satıram qardaş. Alverçi zəbə belə narahat eləməsin. Alverçi damazlıq üçün qardaş. Ağasını aparsın Allah xeyrini versin. Allah xeyir versin. Saxlasın. Saxlasın. Saxlamağa. Oldu əziz qardaş. Çox sağ ol. Çox sağ ol.